Novruz bayramı, mifik düşüncemizin, folklorumuzun, təsiratlarımızın bugünə qədər çatmış ərməhanıdır. Arınmaq, təmizlənmək, törəmək, xeyrxahlıq kimi mənaları özündə ehtiva edən bu bayramı Tanrının yerdəki səfiri kimi də çağıra bilərik. Tanrı mənim, xoş gəlmişsiniz. Təşəkkür edirəm, xoş gördük. Bu Novruz günlərində sizi xoş gördük. Sizin kimi böyük bir aktrisayla, sevdiğim bir aktrisayla görüşmek benim için en büyük bayram hediyesi oldu ve çok teşekkür ederim davet edildiğiniz için. Ay. Ve rahmetli Vaqif müəllimi de Yux Teatrı rəhbəri bizi tanış. Allah ona rahmet eylesin ki, o, o vaxtı beni sizinle tanış elədi ve ben sizin çıxışlarınızı gördüm ve Azerbaycan'da necə büyük bir aktyorluq məktəbinin olduğunu gördüm. Teşekkür ederim, min rahmet Vaqif müəllime. Çok güzel məqamdan başladınız. Ustadımızı hatırlayarak. Böyük şamanıydı. Siz de şamanlık edirdiniz sahnede. Ben onları gördüm. Şamanlar insanın tähtel şuruna təsir edir. Onları değiştirir, düşündürür, pırır ve haldan hala salır. Siz özünüz şaman kimi haldan hala düşmekle tamaşaçını da haldan hala salmağı bacarırdınız. O vaxt ben bunları gördüm. Görən gözleriniz için teşekkür ederim. Elə isə bir halda ki, buradan başladıq. Novruz bayramlarında adətən bayramlara hazırlaşanda çox vaxtı mətbəxlə daha çox məşğul oluruq. Müəyyən müxtəlif qidalar, yeməklər, süfrəni bəzəyirik. Siz hər hansı bayramdan, o cümlədən Novruzdan gəlin yeməkləri, paxlava pişirmək, şəkərbura bəzəmək filan çıxardaq. Qovruğa pay göndərmək filan. Bayramdan nə qalacaq? Niyə? Bax, onu demək istəyir, onu soruşmaq istəyirəm. Bu maqqaş var da, bilirsiniz, min illərdir. Niyə ondan başqa şirniyyatı bəzəmirsiniz? Yalnız şəkər buradan ötəri bir il gözləyirsiniz, amma Noruz bayramı gələndə özdə bir-birlə yarışa-yarışa o şəkər... Onu bəzəməsəniz, onun dadı dəyişmir ki. Gərək onu deştəhliyəsiniz, düzəldəsiniz, ora şəkil salasınız. Ya qırağını burmasanız onun, nədir, onun dadı dəyişəcək. Dəyişəcək. Niyə elə eləyirsiniz? Bir düşünmüsünüzmü ki, sizə əgər paxlava sinidədir də, onu yumru kəsif gətirsələr, onu paxlava kimi qəbul eləyəcəksiniz, yoxsa yox? Yox, eləməyəcəm. Niyə? Çünki belə azdan çoxdan bilirəm ki, paxlava ulduz oxşamalıdır. Hə, oxşamalıdır, yox. Ümumiyyətlə, iç, şuuraltı təfəkkür belə qəbul eləmir o formada onun paxlavanı. Bu, çox qəribə kodlaşmış bilgilər də ötürülür. Və əsrlər boyu bu minillər də ötürülübdür. Və bu milləti nə qədər yolundan saptırmağa, çıxartmağa çalışsalar da o bayramlar, o adətənlər qaldıqca millət özündə qalır. Baxın, düşünün, Azərbaycan xanımları təkcə paxlavanı yox, paxlava sırğa, paxlava üzük xoşlayırlar, düzdür? Bəli. Qazmağı paxlava doğrayırlar, kükünü paxlava doğrayırlar, xəngəli paxlava doğrayırlar. Niyə yapon qadınları kvadrat doğrayırsınız, paxlavadan tutmuşsunuz? Nədir bunun səbəbi? Hardandır bu? Artıq xanımların fərqidir. Hətta onu kəsib, xörəyi pişirib ortaya verəndə mən qıraqdan baxan kimi görürəm ki, bunu Yapon xanım pişirib, yoxsa Azərbaycan xanım. Düşüncə tərzi belə fərqlidir. O adamı görməsən belə bunu görürsən. Və Noruz çox qəribə, kosmoqonik bir bayramdır. Amma onun dualizm var da, bu qadınlıq bayramıdır və kiçik çillə qadınlar bayramının içindən yetişir. Hətta bu il Xəbərci Çərşənbə qaçara Xıdır Nəbidən qabağa düşdü ayın 7-sinə. Onun da Xıdır Nəbi var idi. Xıdır Nəbidə, amma Qadınlar Bayramında qadına qarpızı bağışlayırdılar, çillə qarpızı, yer kürəsini və onu kəsib içindəki çərtəklərin sayınla məhsul necə olacaq? Yəni, qadın doğardı, məhsul verəcək və bunun falına baxırdılar, qarpızın qabağından başqa bunu sayırdılar, çərtəkləri filan. Sonra qovud pişirirdilər. Çünki Xıdır Nəvi gəldi, o xilaskardır Xızır Peyğəmbər, nağıllarımızda da var, ən çətin anda filan. Qışın çətin anlarından çıxartdı axı, o qovud ən sadə şirniyyatdır, ən gözəl, həm də qışın halvasını verir. Həm də yazın gəlişinin sevinç halvasıdır, şadlıq, şadyanalıq sarı rəhdədir, zəfəran halvası, o həkdədir deyir Nizami. Ona zəfəran vurulsa artıq bu. Sevgililərdir, filandır və ondan sonra yalançı çərşənbə və bu davam eləyir. Axı, səmənini yalnız qadınlar qoya bilər. Biz başqa millətlərdən fərqli olaraq, onlar yolkanı kəsib gətirirlər, ağacı, künarı. Ruslar gedirlər ağaca qoyun ağacının
Rağında ayinlerini keçirirlər. Almanlar alma ağacının filan. Azərbaycanda tamam başqa şeydir. Biz hazır ağacdan istifadə eləmirik və yaxud onun həyatını kəsmirik. Biz əvvəlcə bitkini yetişdiririk, həyat veririk. Və o anda içəri təmizlənməlidir, mənən, fiziki olaraq ev təmizlənməlidir, adam özü təmizlənməlidir, bunu da qadın qoyur. Həyat verməklə başlayırıq, sonra ondan həm də xörəklər də pişirib başqa səməni halvası filan və bu artıq başqa düşüncədir və bu bozaya qədər bunun sonra da 5 həftə, hamısı bir yerdə 7-8 həftə qadına sitayişdir. Baklava da kadınlık simvoldu, şeker burada bunlar hakkında danışa bilərik. Şorqoğal da hamısı tekçe ulduz deyil, o başka bir anlamlardadır. Oradan hayat var, bu kadınlık simvollardır. Kışta ise Azər ayında bizdə kişilik simvolları var idi, onu çıxartdılar mədəniyyətimizdən. Novruza müqavimət yaratdılar deyin, xalq onu qorudu, onu qadağan elədilər. Azər bayramı hakkında danışmadılar, öz üzünə yoxa çıxdı. Və o müqavimətdə biz kadınlık simvollarını saxladıq. Erkəklik simvolları başladı etməyə. Rusiyada Pyotr tərsini elədi, qadınlıq simvollarını itirdi və kişilik simvollarını saxladı. Ona görə sentyabrdan və sonra martdan təzə ili keçirtdi sərt qışa. Ona görə orada başladı daha çox əskər doğulmağa. Bizdə isə daha çox musiqiçilər, mədəniyyət adamları, yaradıcı adamlar. Amma sazın rolunun azalmağınla əskər doğulmağa azaldı. Çünki Koroğlunun əlinə biz kemança tar verə bilməzdik, mümkün deyil. Bunlar hamısı ideoloji məsələlərdə çox geniş istifadə olundu və bizim üstümüzdə də böyük eksperimentlər keçirildi. Ona görə də Novruz məhsullarını satmaq olmaz. Bax, preanik satışa çıxdı, ölü yerlərində verildi, deyən romp formasını itirdi. Preanik, romp deməkdir, preanikli masti, kartların mastarıdır. Türkiyədə paxlavanı başladılar satmağa, o çüşdü düz bucaq şəkilini. Artıq romp formasını itirdi. Çünki bu o doğunuş qadın başlanğıcıdır. Onu satmaq olmaz, onu qoymaq olmaz, satılsa o itər. Ölü yerində vermək olmaz. Çünki orada doğunuş yoxdur, orada ölüm var. Ölü yerində biz yuxuya pükülmüş halva veririk də, min illərdir o. Nizamidə də var, bu Füzuldə gətirib Məcnundan deyirlər halva çörək deyir, mən bu halva çörək dərddən çıxmaq istəyənlər üçündür, mən bu dərddən çıxmaq istəmirəm sevgili dərdini. O kəfəndir üstündəki yuxa, içindəki də görürsün torpaq rəngində halvadır, oradan da rahiyə qalxar ruhudur. Və oradan zəfəran vurmaq olmaz o halvaya. O sevgi halvası deyil, ölü halvasıdır, onun içində torpaq rəngində olmalıdır. Bunların hamısının elə bir xörək yoxdur ki, elə belə yaransın. Biz bəzilərini öyrənirik, ortaya çıxardırıq, bəzilərini bilmirik. Bütün mədəniyyətlər qazandan çıxıb. Ona görə də insan nə yiyirsə, odur. Bu mənada mədəniyyəti həm də mətbəx yaradır. Saç çalınanda insan ətə yeriklir, muğam çalınanda ət yemək olmur ki. Yox. Gərək şərbətdir, çaydır, nə bir şey yarlıq boşudur. Yəni, bunların dualizmdə bir-birini tarazlamaqları yaxşıdır. Sağ olsun, Mervan xanım Əliyevin ikisini də UNESCO-da qaldırdı. Mənə verdiyiniz kitabı 10 il bundan əvvəl yazmışsınız və 10 il bundan əvvəl yazmışsınız bu barədə. Azər bayramının kişi bayramı olduğu, Novruz bayramının qadın bayramı olduğunu, bayramın bu qədər təfərrüatı barədə hamı bilirmi? Yəni, geniş bu barədə danışılmır. Siz biz niyə üçünsə yenə də Sovet dövründə Novruz bayramı daha çox təsərrüfat bayramı kimi qeyd olunurdu? İlk dəfə Novruz bayramını 91-ci ildə Moskvada 10 min adam üçün bayram elədim mən. 91-ci ildə? 91-ci ildə ki, Novruz bayramını keçirdik. Birisiz o günü tələbələrim gəlmişdilər. Oturuflar, mən biraz dostcasına danışaraq. Soruşdum, içində müsəlman var, xristiyan var. Xristiyandan soruşdum ki, sən İncili oxumusan, Tövratı deyir, yox. Deyirəm, necə xristiyansın sən? Bu birilərindən soruşuram ki, Quranı heç olmasa tərcümədə oxumusuz, yox. Amma çox belə müsəlmandırlar. Belə şeyləri qəbul eləmək mümkün deyil. Ona görə də bizim ziyalıların Çinində çox ağır bir məsuliyyət və pagon var. Ahalinin mən ziyalıyam deyilən təbəqəsi işıq verməlidir. İndi o işığın gələn
Bəzi böcəklər görəcəklər, yaşayacaqlar, bəziləri yanacaq, bəziləri heç ona yaxın gəlməyəcək. Bu, təbii bir prosesdir. Mən orta məktəbi qutaranda repetitor anlayışını bilmirdim. Getdim, tam verdik gördüyümüzdə. Oğluma, qızıma mən 9-10-cu sinifdən, 9-cu sinifdən repetitor tutdum. Nəvələrimə inci 1-ci sinifdən tuturum, nəticələrimə hardan tutacağım onu bilmirəm. Yəni, bu mühitdə yaranmış böyüyən uşaqlarda da günah yoxdur. Biz sizlə onu onlara vermirik, verməmişik. Öyrətməmişik yoxsunlar, öyrənsinlər, onlara az danışırıq. Mən Orta Asiyada Manasın festivalında olanda belə bir fikirlə rastlaşmışdım ki, Manas canlı eposdur. Dədə Qorqud artıq abidələşmiş, çünki yazılmış onun dəyişilməyə məruz qalmır artıq. Amma Novruz bayramı, bilmirəm bu yaxşıdır mı, pisdir mi, amma Novruz bayramı zaman keçdikcə canlıdır sanki. Yəni, nə mənada? Əvvəllər qurşaq atardılar, indi papaq atırlar. Bu yaxşıdır mı, pisdir mi? Papaq atmaq pisdir. Çünki papağı evdə belə kişi çıxardanda, deyil, papağın boş qalsın, onu belə ağzı yuxarı qoymazdılar. Hə, onun deməli, hardasa mənası var. Papağın boş qalsın, papaq və qadının örpəyi, yaylığı bu qeyrət anlayışıydı. Qadın örpəyini açıb ortaya atarılsa, qan dayanardı, döyüş, müharibə dayanardı. Bu elə belə şeylər deyil bunlar. Çox sakral. Sakral mənası var. Çox sakral mənaları var. Bu papağın, hətta hansı papağa haraya gedəndə geyinmək lazımdır. Gümüş papaq gündəlik geyinlənildi. Qara papaq çox ciddi məclislərə, rəsmi yerlərə, ölü yerinə geyinləndi. Kürən qırmızı papaq toy papağı idi. Hər kişinin üç dənə papağı olurdu ən azından. Üç rəng, daha doğrusu. Başqa anlamlardır. Yəni, papaq atdı, yox idi. Şal atdı, şeydən şal salardılar. Bu var idi. Şəhriyar, Heydər babaya salamda var. Şal salladı. Şal sallayardı. Ya, Fatma xala mənə corab bağlı. Qodu gəzdirənlər, məsələn, olanlar qız paltarında gecə gəlirdilər ki, görməsinlər bunları. Yəni, artıq kişilikdən, qışın soyuğundan qadınlığa keçmək idi və döyəşdirdilər qazanın qapağını ya qazanı filan. Evdəkilər evdədimi, çöldəkilər çöldədimi, verənin oğlu olsun, verməyənin qız olsun və s. Və onlara pay çıxardılar. Həm də indi el arasında deyirdilər ki, heç kim görməsin bu uşaqları ki, qız paltarı geyinir. Əslində, riyajınlı anlayışı var da, dəyişdirirlər. Zaman dəyişir, artıq qadınlığa gedir, hər şey doğuma gedir, yaşama gedir anlamındaydı. Biz də indi orada yumurta döyüşdürürük. Yəni, indi belə desə, demək olar ki, o toyuq əsfəldi, yoxsa yumurta o suala tam cavab verir. Çünki yumurta cansızdan canlıya keçid formasıdır. Allah Taala əvvəlcə cansızı yaratdı, maddəni, sonra oradan insanı və yaxud da materialistlər deyirlər və materiya yarandı, oradan biz canlılar yarandıq da. Yumurta həmi canlıdır, həmi cansız. Bilinmir, ortadadır. Və ona görə yumurta döyüşdürür, içinə baxmaq istəyirik. Görək, canlıdır, cansızdır, canlıdır, cansızdır. Yumurtanı ona görə döyüşdürürük. Axtarırıq o sualı. Və orada deyir ki, əvvəlcə yumurta olub. Çünki cansızdan canlıya keçən formadır, tövüq artıq canlıdır. Qırmızıya boyanmış yumurta şadyanalığın, canlı mühitin nişanəsi. Baxlava ulduzun, şəkər bura ayın rəmzidir. Amma rəmzlər sadəcə rəmzi məna daşımaq üçün yox. Həm də paylaşım və bölüşmək üçündür. 93-cü ildə Türkmənistanda Novruz bayramı adı altında bir teatr festivalı vardı və orada, onda o zaman gənc idim və orada bunun canlı olaraq şahid oldum ki, Novruz bayramı həmçinin Orta Asiyada Türk dövlətlərinin arasında da geniş vüsət alıb keçirilir və Novruz bayramı təkcə Azərbaycana aid deyil, Türk dünyasının bayramı. Türk dünyası bunu bayram eləyir. Əslində, qurtuluş bayramıdır. Qışdan, əziyyətdən, soyuqdan qurtarır. Təbiətin qurtuluşudur. Yeni gündür. Yeni həyatdır. Yeni şeydir. Biz bəzi şeyləri sonuna qədər getsək, bunun gözəlliyini və biz birliyimiz olacaq. Mən Türkmənistanda Noruz bayramı da keçirdim, orada başqa tədbirlərdə də keçmiş prezidenti, oranın, Pirdi Məhəmmədovun
Düşmən Dəstərxanı kitabını səfir gətirmişdim, mən ona rəy də verdim, orada prezidentlə də görüşdük. Çox gözəl adət ənənələri var, bizə çox bənziyirlər, danışıqları, oturuşduruşları. Amma bizdə biraz qafqaçılğınlığı var, onlar daha sakindirlər. Amma müəyyən bir mərhəliyə qədər. Yəni onlar sakitdir, rahatdır, amma davaya çəkməyəsən, qırğın düşsə, birinci girdi, döyüşəcəklər, düşdülər. Düşdülər. Bunun başqa yolu yoxdur. Digər türk dövlətlərində də bizim qədər, yəni mətbəxlərimiz Noruz bayramı mətbəxləri bənziyirmi, yoxsa fərqlilik çoxdur? Sumalak deyirlər, amma səməni pişirirlər, biz pişiririk. Özbəklər də pişirir, qırğızlar da, obərlər də. Onlar da şirniyyat eləyirlər. İndi tatarlar pəxləvə pişirir, biz pəxləvə deyirlər, pəxləvə deyirlər, bir şeydir də. Və yaxud biz qışda indi çüpərə pişiririk, içində ət, xəmir, kürzə filan. Onlar mantı eləyirlər, biz xəngəldir, onlar beş parmaq eləyirlər. Biz üstünə, qazaqda üstünə qızarlamış beçə qoyurlar, tozda üstünə çəkilmiş ət çəkirlər filan da. Plovun texnologiyası deyim, texnologiyadır. Xəmir ayrı, pişir o ayrı. Onlar da üstünə qazılıq qoyur, soyutma ət qoyur filan, amma 6-5 parmaq həmən xəngəldir də. Bəli, bəli, bəli. Fərqi yoxdur ki, yəni düşüncə tərzi, dil tərzi bunlar var, amma əlbəttə bizdə rayonlarda da fərq var. Toğuzda, mən böyüdüyüm rayonda, balığa belə məzə kimi baxırlar, yemək kimi baxmırlar da qabaq, indi dəbə düşür. Amma dəniz qırağında yaşayan əhali üçün yemək də axı, bizdə axı boyda balıq da yoxdur. Qoyunçuluqdur, heyvandarlıqdır, bağçılıqdır. Əlbəttə ki, yerli şərait, mühit, coğrafiya, sonra ocaqların forması, dini inanclar bu mətbəxə təsir eləyir. Tarım, söhbətimizin bir yerində dediniz ki, güzgülər vardı ki, çökək idi, güzgülər də vardı, qabarıq idi. Biri çox iri göstərir, biri şey, amma əsli başqadır, düz güzgülün qabağına qoymaq lazımdır. Əsli elədir. Yaxşı, o zaman sizə bir sual da verim. Bizim bugünkü söhbətimiz hansı güzgü idi? Çökək idi, qabarıq idi, yoxsa düz güzgü idi? Necə gördünüz bunu? Mən qarşımda çox gözəl, çox sevdiyim bir sənətkarı gördüm. Ona görə də ümumiyyətlə həmişə düz olmağa çalışıram. Amma əlbəttə mən də yanıla bilərəm, səhv eləyə bilərəm. Amma bu səhv qəsdən, əgər səhv varsa qəsdən olmadı. Yəni mən bildiyim qədər çalışdım ki, daha doğrusu çalışmadım, həmişə düz oluram. Amma ola bilər ki, o inandığım səhvi deyəm. İnanmasam demərəm. Amma düz olduq. Güzgü anlayışı şamanlarda çox güclü anlayışdır. Toli deyirlər onlar. Rus dilinə şübhə kimi keçir. Toliya, Toliniya, mənəm, mən deyiləm. Və Alisa Zazirkalya filan bunların hamısı o düşüncənin üstündə qurulub. Bu güzgü anlayışı çox dərin anlayışdır. Amma mən çalışdım ki, bir düz güzgüdə göstərəm bildiklərimi. Cəmaata, millət bizə baxacaqdır və indi alimlərimiz sonra zəng eləyib utandıracaqlar ki, orada səhv eləyirdin, elə deyil, ola bilsin ki, onlar haqlıdırlar. Amma bu mənim həqiqətlərimdir, mənim gəldiyim qənaətlərdir, mənim səhvlərimdir. Və əlbəttə ki, biraz da tənqidi yanaşıq, düşünsələr yaxşı olar. Amma axır vaxtlar gənclər, yerindən duranlar böyüklərə ağıl öyrətməyə çalışırlar. Çox təəssüf eləyirəm, bu çox ədəbsizlik, tərbiyəsizlikdir. Biz hətta məclisdə olan böyükdən bir şey soruşmaq üçün birbaşa soruşmazdı. Yanımızda olana deyərdik ki, soruşundan, o da baxar deyərdik ki, bu belə sadə məsələdə elə şey soruşmazlar. Mən izah eləyərim. Amma indi yaş, böyüklük, kiçilik qalmayıb. Səsin sürəti çox qəribə bir şeydir. Adama 20 yaşında deyilən 50 yaşında çatır. Bəzən düşünüb dayanmaq daha yaxşıdır nəinki. Mən bunları görürəm də, özündən böyüklərə nə qədər ilişirlər. Çünki Şahismal Xətay ilə sənin nə ölümün var ondan? O həm şah idi, həm sərkərdə idi, həm şair idi, həm sufi idi, həm alim idi. Bu beşliyə malik idi. Bir o, bir də tarixdə ona bənzər Qazi Bürhənəddin olub. Öz qılıncına doğranam, ona heç kim qalib gəlməyibdir. Səviyyəsi uğrunda qılıncına doğranan Qazi Bürhənəddin idi. Bunlara nəsə bir söz demək üçün, heç olmazsa bu beş mərtəbənin birinə gəlmək lazımdır. Ol, alim ol, onun alimliyini tənqid elə. Şair ol, şairliyini tənqid elə. Sufi ol, sufiliyini tənqid elə. Sərkərdə ol, sərkərdə. Heç nə olan bir
adam şok kimi böyle demek, böyle demekti, bunu düz eləmekti, onu düz eləyibdi. Sən kimsən, nəsən, nə? Bilirsən, mən başa düşürəm, bizi də öyrədiblər. Biz müəllimlərimizə belə onların dediyinə tənqidə yanaşırdı. Amma çox tərbiyə ilə, filanla və araşdırma, burada inkişaf var. Amma Şah İsmail Xətaiyə, Qazi Bürhan Əbdinə, Nizamiyə, Füzuliyə tənqidə yanaşmaq üçün qaqaş, heç onunla səviyyə bir balacana yaxınlaşmaq lazımdır. Sən Nizami tənqid eləmək üçün əzindən şeyx olmalısın. Nizaminin əsərlərini oxuyanda Quranın interpretasiyasıdır. Ona görə yaşayır, qalır. Mən fikir azadlığının tərəfindəyəm, söz azadlığının yox. Bəzi sözləri fikirləşəndən sonra içində saxlamalısan. Bəzi sözləri boğmalısan. Çox dəyərli bir fikir dediniz. Meçidlərdə, sinagoglarda, kilsələrdə bərabər gedib müəyyən günlərdə hamının bir yerdə dua eləmək və mən də arzulayaram ki, Novruz bayramı günlərində, Novruz bayramında, bahar axı yeni həyatdır və bugün ayın 23-də biz artıq yeni həyata qədəm qoymuş, bahara artıq qədəm qoymuş bir xalq olaraq əl-ələ tutub dua eləyək ki, dairə yaradaq. Dairə yaradaq. İtkilər olmasın. Dairənin ortasında da odumuz, alovumuz. Odumuz, olsun. Alovumuz hər zaman yansın. İtkilər olmasın. Anladım. Gözəl həyat olsun. Müharibələr olmasın. Zəlzələlər olmasın. Anladım. İnsanlar xoşbəxt, firavan yaşaya bilsinlər. Amin. Mən də istəyərdim ki, mənim nəvələrim azad, gözəl, sülh şəraitində yaşasınlar. Biz onlara müharibələr ötürməyik. Xoş gəlmişdiniz. Təşəkkür edirəm, var olun. Min illərdir süfrəmizdə Novruzu. Novruzda isə süfrə mədəniyyətini yaşada biliriksə, o zaman ruhumuza dad verən bayramımız mübarək.